Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Apak yaşayış kompleksində yerləşir. 4 otaqdan ibarətdir. Yer pervisot parketdir, bahalı parketdir. Mənzilimizin 3 eyvanı var. Yel çəkən bir mənzildir, geniş həyəti. Bu otaqdan stol, stul, divan, televizor götürüləcək. Digər otaqlarda nə görəcəksə qalacaq. Təmir də çox əla təmirdir. Burada uşaq yataq otağı yerləşir. Hazır bir mənzildə dərhal alıb köçüb yaşaya bilərsiniz. Giriş qapısı, girişdən solda belə bir şkaf da yığılıb. Evin isitmə sistemi kombi sistemidir. Burada isə mətbəx yerləşir. Burada da nə görsünsə qalacaq. Sadəcə şəxsi əşyalar götürüləcək. Burada da belə bir şkaf yığılıb, artıq əşyaları yığmaq üçün. Burada yerləşir digər yataq otağı. Burada da əşyalar qalacaq. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Ümumi sahəsi 122 kvadratdan ibarətdir. Mənzilimizin qiyməti 180 min manatdır. Real alıcılara endirim olunacaq ev sahibi tərəfindən. Və sonuncu otaq hardasa 25 kvadrata yaxındır bu otaq. Böyük bir otaqdır. Burada da mebel dəsti qalacaq. 122 kvadrat 4 otaq, demək olar tam əşyalı vəziyyətdə satılır. Dediyim əşyalardan başqa gördüyümüz kimi yel çəkən bir mənzildir. A-Parkın ən elit binalarından biridir. 6 mərtəbəli binanın, 7 mərtəbəli binanın yerləşir 5-ci mərtəbəsində. Liftli binadır, tam yaşayışlı binadan ibarətdir. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. 122 kvadrat 4 otaq, qiymət 180 min manat. Və real alıcılara endirim olunacaq. Səhifəmizə abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.